Doğma Füzuliye növbəti səfərimiz. Uzaqdan biz Alxanlını keçdik. Artıq Füzuliyə doğru irəliləyirik. Uzaqdan Qarabağımızın başı qarlı dağları görünməkdədir. Udmurtiyadan ilk səfərdir Doğma Füzuliyə. Hoş gəlibdir, səfa gətiribdir. Və bax, solda dağıdılmış məzarlıqlarımız. Ən xoş gündür ki, bu günləri mən Füzuliyə gedirəm. Sevinci bilmirəm, nəyini bilmişim. Qədəmlərin mübarək, xoş gəlirsən, əz qardaş. Gəlməyənlərə də qismət. Amin Allah. Salamat eləsin. Biz həm də qəribə bir hisslər insan keçirir. Bir tərəfdən böyük quruculuq işləri, bir tərəfdən isə dağıdılmış yerlə yeksan edilmiş evlər, abidələr, həyətlər, bağlar, bağçalar. Əlbəttə, bax, o köynə yoldu, bu yenisidir artıq. Yenisi ilə gedirik. Bu yeni körpüdür. Köynə artıq köynə dünyada qaldı. Bura Edilli kəndidir. Füzulinin qədim Edilli kəndi. Dağların qoynunda yerləşən Edilli kəndi və burada evlərin böyük əksəriyyəti demək olar ki, salamatdır. Da görünən odur ki, bu evi də bunlar özləri sonradan tikiblər. Kənddən istifadə eləyiblər, yaşayıblar. Bu hiss olunur ki, mağazadır. Müəyyən sosial obyektlər, məktəb fəaliyyət göstəribdir. Maraqlı tarixçəsi ilə bərabər həm də bu kənddə bir neçə maraqlı bulaqlar var. Dağdağan ağaclar qəribədir ki, daşların qoynunu parçalayıb ağaclar çıxıbdı. Dağdağanlar, dağdağan ağacları həddini artıq bu yerlərdə üstünlük təşkil edir. Meyvə ağacları da yerindədir. Bu ağaclar, tut ağacları da yerindədir, qoz ağacları da. Bunlar bu vandallar özlərinin ağızlarının dadını bilirlər.